gecələrlə bir basketbol oynayırlar. Yata bilmirik səs-küydən. Bax, suya bax. Suya bax, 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 bax. Su qoyuruq bunu ki, su damır. Xətai rayonu Gəncə prospekti ev 67-də illərdir ömür sürən Məmməd Ömərov yaman qonşu əlindən dad edir. Müsahibim deyir ki, yuxarı mərtəbədə qalan qonşuların evindən axan su günün istənilən saatında yaranan səsküy onu lap təngə gətirib. Məmməd kişinin sözlərinə görə yuxarı mərtəbədə yaşayanlar kirayənişindir. Məmməd kişinin dediklərinə inansaq, o yuxusunda belə özünü basketbol meydançasında görür. Gecələr narahat edici səslər əlindən, gündüzlər də başına axan sudan bezən. Müsahibim onu da dedi ki, ev sahibinə dəfələrlə üz tutsa da, onun bu şikayətləri nəticəsiz qalıb. Gecələr elə bir basketbol oynayırlar, yata bilmirik səsküydən. Bir ildir bu kirəçirə köçəndən sonra bizim nə gecəmiz var, nə gündüzümüz var. Mən yorulmuşam onların qapısını döyməkdən. Telefonuma zəng elmə, cavab vermir ev sahibi. Atalardan bir məsəl var, qonşun pisdir, köç qurtar. Ancaq 70 yaşlı həmsöhbətim deyir ki, nə köçə bilir, nə də qonşuları ilə bir məxrəcə gələ bilir. Vəziyyət qarşısında çaşbaş qalan Məmməd kişi yuxarıdan axıb divar boyu süzülən suyun qarşısını belə almağa çalışır. Su qoyuruq bunu ki, su damır. Gördüklərimiz bəs etdi ki, sözü gedən qonşunun qapısını döyüb suallarımızı ünvanlayaq. Üzünün görünməsini istəməyən, ancaq mikrofonumuza danışan qonşu xanım iddiaları təkzib etməkdən heç də çəkinmədi. Üstəlik dedi ki, burdan su axmır, yalandır. Mən sizdən nə işim var, xahiş edirəm, o ev sahibi, o Elnurdur, kimdə ona deyim, o şaxtanı düzəlsin. Ayıbdır, mən utanıram sizi narahat eləməyə. Tamam, tualetə səhər-səhər baxmışam, bizdən su axmır. Ola bilər ki, üst qonşudan axır, çünki oradan bizə də axırdı vaxtilə. Özlərinə xəbərdarlıq eləmişdik, usta gətirib baxdırmışdılar. Söhbəti çox uzatmadan ev sahibi ilə əlaqə yaratmağa çalışdıq, lakin cəhdlərimiz boşa çıxdı. Məsələyə rəsmi tərəf almaq üçün üst tutduq 85 saylı Mənzil Kommunal İstismar İdarəsinə. Cavabdeh qurumun rəisi Elcan Orucov ilkin xəbəri açıqlamasında bildirdi ki, məsələdən xəbərdardır. Ancaq Məmməd Ömərov mənzil kommunal istismar sahəsinə heç vaxt bu şikayətlə bağlı yazılı müraciət ünvanlamayıb. Dəfələrlə gedib Elnurla da danışılıb, akta tərtib olunub verilibdir. Yəni biz akta durduğumuz yerdə tərtib eləyə bilmərik. Əgər biz orada su ləkəsi görürüksə yuxarıdan su tökülür, bunun şəkillərini də çəkirik və onu tərtib eləyirik, veririk ki, bu akt biz doğrudan da problem mövcud olubdur, bəli. Deyilən cavabın qarşısında şikayətçi tərəf Məmməd Ömərov şikayət ərizəsi yazdı. Ümid edirik bundan sonra məsələ müsbət həllini tapar.